Bugün Azərbaycan ordusu Hadrut qəsəbəsini və 8 kəndi işğaldan azad edib. Hərbi cəhətdən mühüm strateji əhəmiyyətə malik olan Hadrut qəsəbəsi Dağlı Qarabağ bölgəsinin Xocavənd rayonuna daxildir. Hadrut qəsəbəsi Ermənistan Respublikası Silahlı Qüvvələri tərəfindən 2 oktyabr 1992-ci ildə işğal edilib. 9 oktyabr 2020-ci ildə isə Azərbaycan Silahlı Qüvvələrinin həyata keçirdiyi hərbi əməliyyatlar nəticəsində işğaldan azad edilib. Qəsəbənin adı İran dillərindəki Ha, Du və Rud komplementlərindən düzəlib. İki çayın arası mənasındadır. Medianın məlumatına görə Hadrut qəsəbəsinin 1939-cu ilədək adı Dizaqolu. Bozlu çayın dərəsində Argu dağının ətəyində yerləşir. 19-cu əsrdə isə qəsəbənin adı Ağoğlan kimi qeydə alınır. 10 sentyabr 1939-cu ildə Azərbaycan SSR-i Ali Sovetinin qərarı ilə Respublikanın ərazi inzibati bölgüsündə bir sıra dəyişikliklər edilir. Belə ki, Dağlıq Qarabağ Muxtar Vilayətinin Dizaq və Corabərd rayonları Hadrut və Mardakev rayonları adlandırılır.